1941-45 illərdə doğma imişimizdən Böyük Vətən müharibəsinə 4546 nəfər göndərilmişdir. Onlardan 648 nəfər həlak olmuş, 1218 nəfəri itkin düşmüş, 2657 nəfəri isə yaralı və əlil kimi ordu sıralarından təhrif olunmuşdur. Çox təəssüflə sizin nəzərinizə çatdırıram ki, Böyük Vətən müharibəsinə yaralı və əlil kimi qayıdan 2657 nəfər imişli oğullarımızdan 2642 nəfəri vəfat etmiş, 15 nəfəri isə hal-hazırda yaşayır. 9 may qələbə gününə bir neçə gün qaldığından veteranlar daha tez-tez görüşür və görüləcək işləri müzakirə edirlər. 41-45-ci il Böyük Vətən müharibəsinin qutarmasının 69-cu il dönümü münasibəti ilə İmişlidə qalan 15 veteranlardan bir neçəsini bugün yoxladıq. Onlar hamısı pastel xəstəsidir. Onları biz pasteldən qaldırıb, üzlərini röptüyü təbrik elədik və onlara can sağlığı, uzun ömür arzulayaraq hədiyyələr təqdim elədik. Rayonun Böyük Vətən Müharibəsi iştirakçılarının şərəfinə ucaldılan abidənin üzərində və ətrafında isə hazırda təmizləmə və boyama işləri aparılır. Bayram günü rayon ictimaiyyətinin nümayəndələri abidəni ziyarət edəcəklər. Vətən torpağını qoruyan, onun yolunda canını fəda edənlərə əbədi eşq olsun. Kənan Şahbələn, Yox Azərbaycan saytı imiş.